Hər vaxtınız xeyir olsun. Mən Dostaq Akademiyə Təlim və Tədris Mərkəzinin riyaziyyat müəllimi Nigar Fərhadzadə. Bu gün sizə 8-ci sinif sınaq imtahanında istifadə olunmuş sualların izahını paylaşacağam. Deməli, bu ifadənin mənasız olması üçün məxrəci 0-a bərabər olması. Çünki kəsrin məxrəci 0-a bərabər olanda onun mənasız olması. x + 2x - 11 = 5.5 2x - 11 = 0-a

böləndə də, yəni hər hansı bir kəsr böləndə tərsi olan ifadəyə vurmalıyıq. X y da 8 bərabərdir. Yəni kəsrlər vurulmasında sürəti sürətə vurub, məxrəci məxrəcə vurub yazırıq. Birinci əmsalları vuraq. 4 * 2 = 8 32 x³ y² olduğu kimi qalır. 6 ilə 10 eləyir 60 y x y³ də bərabər olur. İxtisar eləyirik bunu. Ə, məx sürətlə məxrəci 4 ixtisar edirik. 8-də 15, 15-də 8. Ə, deməli burda nə idi? Burda x kvadratıdır, çünki 2 dənə x var məxrəcdə. Deməli sürətdə qalır x kvadratının biri gedir, sürətdə bir dənə x qalır. Məxrəcdə isə burda y üstü 4 olmalıdı y y4 ilə y kvadratı ixtisar gedir, qalır y kvadrat. 8x/15 y kvadratı. Belə. Ay, kanalın hansı qiymətində AK3 nöqtəsi y = 9k/k funksiyasının qrafikinin üzərindədir. Burda a-da a xk3 o deməkdir ki, bunun x-i k-dır, y-i 3-dür. Yəni burada biz y-nin yerinə 3 qoyub hesablaya bilərik. Burda y-nin yerinə 3 yazıb hesablayıram. 3 bərabərdir 9 bölünsün k-ya. Burdan 3-ü 1 yazıb məxrəcinə tənasüb qırmaqsa 3k bərabərdir 9-a. k -a da bərabərdir 3-ə. E variant. Hesaplan. Bunu hesablamaq üçün bu kəsrləri ortaq məxrəcə gətirmək lazımdır. 12-ksi edir. 12 kısa 4, e, 4 kısa bölünde edilir. 3. 3 vurulsun. 4 kısa minus 3. Minus. 12 kısa 6 kısa bölünde edilir. 2. 2 kısa minus 1. Bu da beraber edilir. 12 kısta 4 görüntüsü 12 kısa minus 9. Şuradan yazalım. Ə əyə yəni, məsəl sadə sürəti yazırsan burda -4x burada +2. Hesaplasaq 12x-dan 4x çıxanda eləyir 8x. Mənfi 9-un üstündə 2 gələndə eləyir -7. 8x - 7 bölünsün 12x cavab eləyəcək A variantı. Tamamdır. Burada əvvəlcə on deyim ki əsaslar idi qulağın əsaslar əyində olanda ə, bu ə, qüvvət ustları bölünərkən qüvvət ustları çıxılır. Yəni burada onu göstərir. Mənfi 4 - mənfi 5. Bu o deməkdir ki -4p + 5 o da bərabərdir 1-ə. Yəni sürətdə 1 e. yəni məxrəcdə 7 üstü 1 vurulsun 7 dörd üstündə -5, bunun üstünə 4 üstünə mənfi yətdi. O da demək ki, -5 - -7. Pros edim. -5 - -7. O da bərabərdir -5 + 7-yə. O da eləyir 2. Yəni 4 üstündə 2, 4 də 2 16 deməkdir bu da ə, bərabər olur. 7 * 16 eləyirik 112, 112/1. A variantı. Bu izlə tərs mütənasiblikdir. Məni ortaq sayısının 12 nəfər 16 günə bitirsə, eyni sürətlə işləyən 6 nəfər də x günə bitirir. Bu tənansıbı quraq və 12-də 16-dırsa 6, i̇ki defa 6 da x. 2 defa azdısa bunda 2 defa çox olmalıdır. 32 olur. Dersim, tersim sonrası. Ama belə də həll eləyə bilər ki 6x bərabərdir. 12 vur 16 ya. E, x da bərabərdir. Hmm, 12 * 10 6 / 6 İxtisar gedər 1 2 32 qalır. Düzgün cavab C variantı. Rombunun içbücağı 60 dərəcədir. Onun kiçik diaqonalını tapın. Bir dənə romb şəkil çəkin burda. Burda içbücaq 60 dərəcədir. Tərəf 6 sm-dir. Kiçik diaqonalı soruşur ə iti bucağı dedim mən kör bucağ yazdım 60 dərəcə, onsuz da 60 dərəcə. Atdı müəllim. Bu e, burada bir üçbucaq yarandı. Üçbucağın yuxarıdakı bucağı, nə indi rombun da tərəfləri bərabər olduğunu bildiyimizə görə bura da 6-dır. Bərabər tərəfli üçbucaq bərabər yanlı üçbucağında oturacağına biçik şey bucaqla bərabərdir. 180-dan 60 çıxdıq, yəni yuxarıdakı bucaq qalar 120. 120-ni də ikiyə bölsək aşağı da 60 düşür. Deməli bu üçbucaq həm də bərabər tərəfə də tutsaqdı. Bizdən də kiçik diaqonalı soruşur. Yəni bu kiçik diaqonal da 6-ya bərabər olmuş olur. düzgün cavab D variantı. Aha, burada isə bizdən m -6 2 nöqtəsi Ucu, üç 3 - 5 nöqtəsində yerləşən parçasının ortasıdır. Bu parçanın o biri ucunda hansı nöqtə yerləşir? Parçanın orta nöqtəsini tapmaq üçün onun uç nöqtələrinin koordinatları cəmlik cavabılmaq lazımdır. Uyğun koordinatların cəmini, yəni x ilə x-i toplayıb 2-yə bölmək lazımdır, y ilə də y-yə. İndi burada həll etmək üçün belə yazaq. Ustaq ki B1 x y-dir. Biz Bx-i y-a axtarırıq. Burada 3 5 nöqtəsi A-nı nəzərdə tutdaq. A 3 - 5 əm də verib orda -6 2. Bunları tapmaq üçün 3 -5. Bunları tapmaq üçün deməli. Nəyinə malik? -6 dedim ki, bərabər olub nöqtə. Bu uyğun koordinatların cəmi x + 3/2. da beraber edilir. 12. Bu məxrəci bir günü kimi nəzarda tuturuq. X bir X da beraberdir. Mövfi 15. Demek ki, koordinatlardan biri mövfi 15. A variant olacaq. Ama diğerini de yazıq. Y 5. yani Y 5 böl 2 = 2. Burdan y - 5 = 4 olacaq. x = 9-a. Yəni tapdıq x = 15, y = 9dur. Düzgün cavab A variantıdır. Aha, burada isə xırdə bir ə, texniki səhv olub. Burada 3x yox, 3 3y deyil, 3x olmalıydı. Deməli yazaq. Ə, Burda paraloqramdır. Paraloqramın qarşı tərəfləri cəm bərabərdir. Yəni 3x = 2y-a. x + 2y-də bərabərdir 8-ə. Iki Bu sistem tənlikini yaza bilərik. Əgər sistem tənlik etmənsə də problem deyil. Burdan nə də əvazlama ilə y tapırıq x yerinə yazaq x = 240/3 olar 3x = 240 dan bunu tapırıq 2y/3-ə Bu da bərabər eləyir. Biraz aşağıdan yazsam. x x-in yerinə deməli 2y/3 yazdığımıza görə 2y/3 + 2y = 8-ə Bunu tapmaq üçün ortaq məxrəcə gətiririk. Qarda məxrəc bunlar 3 olur. 3 də 2y + 3-ü 1-ə böləndə bu məxrəci 1 kimi də 1-ə böləndə eləyib 1 vur 3-ü 1-ə böləndə 3, 3-ü 2-yə vuranda 6y bərabərdir 8-ə. 8y bərabərdir 24-ə. y də bərabərdir 3-ə. Aha bizdan y və x-ı soruşur. y-i 3 tapmışıqsa, burdan yerinə qoyub x-ı tapacağıq. x e, bərabərdir 3. Burada x də bərabərdir 2 * 3 / 3. O da ixtisar gedib qalacaq ki, y 2. X-ı 2, y-i 3, yəni B variantıdır düzgün cavab. Burda isə hesablanmadı. Sadə bir hesablama aparırıq. Deməli Burda gördüyümüz kimi bu kvadrat kökdü. Kvadrat kökdən elə burda da bir kvadrat olduğu ona görə bu ikilər ixtisar gedir, özü qalır. 2 vurulsun 125, 125 də də 4-də 1 deməkdir. Amma bu onluq kəsri kimi yaza bilərik. 2 vurulsun 0.25, o da bərabər eləyici 0.15 keçək digər nöstan hesablamaq, yəni bu kök altında 2 tam 4-də 1-i. Biri. Bunu birinci qarışıq ədədi düzgün olmayan kəsrə çevirərək eləyir. 2-də 4 gəlir, 8-in üstü də 1, 9. O da bərabər, daha doğrusu 10-da 9. Ondan da deməli ayrı-ayrılıqda kök almalıyıq, həmsürətlənməkləcə həm 3 bölünsün 2. Yəni 1.5. 0.5 - 1.5 də bərabər eləyir -1-ə. Mən burda abonent olmalı idi. Şoran diskini yazmıq var. Bu mənfəo biraz səhvdir. Mənfəo mənfəo 1 olmalı idi. Burda yəni biraz texniki səhv olub. Burda deməli. Aha. Bu test tapşırığını həll etmək üçün biz bucaqlarla bağlı olan qarşılıqlı bucaqlar, çarpaz bucaqlar bilməliyik. Buradan x + 10-la 2x + 20 bir tərəfli bucaqlardır və onların cəmi 180 dərəcəyə bərabərdir. Yəni 2x + 20 + x + 10 = 180 dərəcə. 3 x 1 30 beraberdir. Yani oxşar hattları toplayıp yazırıq. 3 x 1 30 beraberdir. 180 a. Buradan e, x beraber, 3 x beraberdir 150'ye, x da beraberdir 50'ye. bizdən e, a bucağının daxili və xarici bucaqlarının cəmini soruşur. A bucağının e, daxili bucağı olacaq. E, deməli, xarici bucağı olacaq e, 50 + 10 60, daxili bucağının xarici bucağının cəmi də 180 dərəcə olduğuna görə daxili bucağının da cəmi daxili bucağı da 120 dərəcə olacaq. Yəni belə dəqiq variant. Ədatlardan neçəsi irrasionaldır? İrrasional ədatlar kök çıxmayan ədatlardır. Burda 1-ci 3 kökdə 3 rasional ədəddir, kök çıxmır. 1,24, 0,24 bu da dövr ədəddir, irrasional deyil. 9/10 kəsr ədəddir, kökdə 7. Deməli, altından xatırıram, hansı irrasionaldır? Kökdə 7. 2 üzərində 4 bu isə e, 4-ə bərabərdir. Bu rasional deyil. P də irasional deyil, dövrə adətli və 0 tam dövrdə 2 də dövrə adətli irasionaldır. Deməli 2 dənə dövrə adət var, C variantı. Rombun sahəsini soruşur. Burada diaqonalı verilib. 8 və 12. Rombun da sahəsi d1 vur d2 bölünsün 2-dən tuturam. d1 vur d2 bölünsün 2. Yəni 12 vur 8 92. Bu da ixtisar gedir 4-nı 82-yə bölür 4. 4 * 12 = 48. Düzgün cavab A variantı. Üçbucun sahəsini hesablayın. Deməli biz Pifaqor teoreminə əsasən bilirik ki bura bir a yazaq, bura bir b-yə, bura da bir c. a kvadratı + b kvadratı += c-nin kvadratına. Burada bizə namalım olan a-nın kvadratıdır. Yazaq a kvadratı üstə yazın 16-nın kvadratı 256 = 20-nin kvadratı 400. -ə. Buradan alırıq a kvadratı bərabərdir 144-ə. O a da bərabərdir kökdə 144-dür də bərabərdir 12-yə. Düzbucağın düzbucaqlı üçbucağın sahəsi də kvadrat tarlasının yarısına bərabərdir. Prosivək. Semin. Yəni biraz aşağıdan yazım. Yəni 12 vur 16 Görünsün 2. Bu da 1, burada da qalır 6. Cavab 96 E variant. Aha, deməli, trapeziyanın sahəsini soruşur. Trapeziyanın sahəsi oturacaqların cəminin yarısı ilə hündürlük hasilinə bərabərdir. Burada ə, hündürlük ə, biraz ə, belə bir xətt çəkək burdan. 30 dərəcəli bucaqdır bu. 30 dərəcəli bucaq qarısındakı katet bu tutbucaqlı üçbucaqlı hündürlük çəkəndə. 30 dərəcəli bucaq qarısındakı katet, yəni bu katet ipetonun yarısına bərabərdir. Yəni 8-in yarısı deyir 4. Bura 1 4 yazırıq. Deməli, trapesiyanın hündürlüyü 4 oldu. Oturacaqlarını da bilirük. 10 və 2. Yəni 10 + 2-nin oturacaqlarınıca bunun yarısı 2 vur 4. 12/2 eləyir 6, 6 * 4 24, trapesiyanın sahəsi 24 sm, cavab da D variantı. Deməli, bugünkü izahlarımız sona yetdi. Sağ olun, gələn imtahanlarda görüşənə qədər, uğurlar hər birinizə.